doğum gününde sen yoksan evinde. Ailenin gözleri kalıp yolunda. Cennette ilk doğum gününde şehitlik hediye olup dururlar. 20 yaşını qeyd ediriz biz. Mezarı çiçekle bederiz biz. Sensizliğe de düzüzüzük biz. Yanıp geldilerde hesret ürüzler. Senden geriye istem. Kaldı şerefli bir yol. O yol hakkın yoldur. O yol üstten yoldur. Titrek ellerinle alıp şeklini. Ah çekip ağlama şehit anası. Dizlerin üstüne eğip belini. Seni tek sallama şehit anası. Bakırsan geldiği çığıra ize. Kuzu otardığı çemene düze. Yaralı çönlü hey üze üze. Dünyanı dağlama şehit anası. Ruhu dırımda şimşeklerdedir. Karabağda esen kürelerdedir. Hesiyetli ümitli yüreklerdedir. Çok mertem saklama şehit anası. Mezarlar kazıldı sayısız hesapsız. Dağ boyda igitler bayrak uğrunda. Bu millet yolunda, vətən yolunda. Torpağa getdilər, torpaq uğrunda. Şəhidlər ən böyük zirvə qronsuz. Şəhidlər əbədi yaşam deməkdir. Bu nə qəribədir? Bir ölüm min canı xilas eləyir. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eləyir. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlir. Bu vətən nə gözəl laylay deyib ki, 3000 igidin yuxusu gəlir. Nə etsək, nə desək, bilin ki, azdır. Şəhadət uğrunda boğulanlara bu ömrü yaşamaq üçün borçluyum. Bir ölüb 1000 dəfə doğulanlara. İnanın, kökündə siz dayanmışsınız. Bu millət qələbə çalıbsa əgər, o haqqı bizlərə halal etməyin. Gözünüz arxada qalıbsa əgər. Şərəfli şəhadət bir ağac olsa, siz həmin ağacda bir budaq olun. Bədəni torpağa həvalə etdiniz. Bu vətən sağ olsun, siz də sağ olun. Bir şəhid qız olaraq buradakı bütün şəhid analarına Allahdan səbir diləyirəm və şəhidlərinizə Allahdan rəhmət diləyirəm. Qazilərimi seçib can sağlığı diləyirəm. Sağ ol, sağ ol, sağ ol. İzin ver, gözünün yaşını silin. Bir daha ağlama şəhid anası. Tökmə yanağına göz yaşlarını, qəlbini dağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir. Ona yas saxlama, şəhid anası. Sevgini şəhidin yaşına bağla. Ümidi Kəbənin daşına bağla. Üç rəngli bayrağı başına bağla. Sən qara bağlama. Sən qara bağlama, şəhid anası. Şəhid məzarları pirdir, ocaqdır. Vətən